Dostlar, mən Bəxtiyar, bu gün Free Fire oynayacağıq. Yanımda Cavit var. Xoş gəldin Cavit. Başlayaq. Dostlar, bəzən bu oyunu bilərsiniz. Free Fire. Gedək. Neçənci yerə çıxaq? Sadə yumruq vurum. Başladım. Dostlar, oyun başlasın, biz sizi orada gözləyəcəyik. Həmən orada gözləyərik. Dostlar, oyun başladı. İndi təyyarədəyik. Cavit çək. Ölçdüm. Hədi sənə iyi ölmələr. Sabra çək. Cavit anı görək. Cavit də bura çək. Qas. Mən sənə nə bilirəm? Billah. Yanına düşdüm zəngələ. Avtomatlara cümlətlərə. Yaxşı. Mən söz. Söz oynayırıq, Cavit. Mən Yavuz komutan. Dın. Dostlar, kanala abunə olub və like atmayı unutmayın. Mənə şeyim var. Yaxşı. Avtomatım var. Yox, tapanca. Sən mənə nə deyirsən? Mənim üstünə... Adam var, qaç mənim yanıma. Hə, avtomatım var, şey. Allah şükür. Olsa adam öldürək həmən. Göründü, hədəf göründü. Qaç. Biz dostlar tapdığımızı buraxmayaq. Buraxmarıq. Mən tapandan keçəcəm. Dostlar, bilirsiniz də, mənim Free Fire videom vardı və o videonu sildim. Neçə dənə kill eləmişdim. Öldürdüm, yerdədir. O, 2 dənə sildim. 2 dənə imiş ki. Yenidən davam edirik. Görsünüz, adası, heç şatçıyam. Adam var. Onda səhər yaxşılıq. Öləcəm. Ən xoşladığım avtomat, Scar. Haradasın? Çömür, işinəmək deyək. Minecraft deyil ki. Öldürdüm Bəxtiyar. Nereye kaçma? Öldü. Nefet çatı. Neçə kilim var? Üç tane canım çıxdı. 6 tane canım var. Bak. Sen o maşından. Hı. Gözüm önde. Gözüm neler çıxdı? Gəl, vaxtımız yoxdur. Gözdə. Tez ol. Tez ol. Sinirə yaxdır. Sarı olan yerə gedərik. Mənim 6-dan canım var, ha. Sənin? Orada dənə maşın. Tüh!
ölüme doğru gideceğiz. Tak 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 tak. Oo, vurdum yerde. Bu tavanen öldürür. Sence Doraemon'un maçını etse ben maçını erdim. Adam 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 adam. Sen kime bulaştığımı bilirsen aç. Bir de kalktı yukarı. Bu cehdi yerdendi. Çok kaşar. Ağzımı öldürdü. Ölmedi. Maş usta çıkmıştı. Öldü. Şu. Gel ama şimdi sen. Ama onun başına yazar mı? Boşuna geldim. Oradasın. Oradasın. Sen vurmak istedin, ben vurdum. Ne vurmak istedin? Dede. Aynen benim şöyle sazdı. Kocuk. Tez o. Tez o, ben çözlemeyeceğim. Gözlem bile. Hayır, çözü çözü çözü. Bin onda. Tabii. Ben yere gider. Adam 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 adam. Aa, adam her taraftan. Çık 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 çık. Yukarıdaki benim. Neyini yersen? Neyini yersen? Neyini yersen? Bir de bulmalıydı. Kuk atır. Başımdan sonra. Yaxşı. Sarı yere gider. Hanım yok. Ben de. Ben de ben de. Sen çöp öle. Öldürdüm. Dostlar gördünüz. Ölmedi. Öldü. Hırtır. Bu muşu nasıl bir de öldürdü? Biri bir yerde diye sen. Ne öldürdü? Bir de yerdeymiş ha. Tezce! Göğe o kadar çöze kalkıyor. Ben seni çözemiyorum. Mənim səhvimdir o. O sniper çıxdı. Götürün. Nədə adı? Nə yazıb adına? V555. Götür sizə. Nə götürür? Mama, sən başınasın? Yox. Açalı, mən qaçıram. Tez ol, tez ol, halka gəlir. Maşına mindim, tez. Adam. Baktım adam adam. Ende. Bomba attım değil mi? Bomba attım da ola. Sen de. Çileve biraz çizdin evde. Can paketim var. Evet.
la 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 la. Osta Wi-Fi getdi, Wi-Fi cüzdansın yerindən görüşərik. Osta Wi-Fi yerinə gəldi. Yaxınlaşırıq, halka yaxınlaşırıq. Bax, gə bu yeki evin içində girək. Yox, qaçaq. Dağda sarı sporu orada fələtlər götürəyək. Orasını istəmirəm, gedə. Niyə, burası o adam var. O adam var. O düşdü, nə düşdü? Yaxınlığında düşdü. Yes, mən gedirəm. Nə? Sarı. Yaxşı, mən də buralarda. Mən şəhərli qatışım var mənim. Canım da olsun qoy. Mən canımı dolduram. Canımı dolduram. Tez ol, gəl. Tez ol, tez ol. Qalqadan çıxasın. Tam da 4 nəfər qalıb. Onları da öldürək. Ancaq savaşacaq. Dostlar, hamı gəldi. Allah. Gələn deyil, amma adam doludur çünki. Ay, öldürmə. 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 Ey, bir. Bilmiyor, bak. Birinci. Ay, küm edəmək. Sən mənə baxırsan? Həh, axır ki, Wi-Fi tutmağa başladı. Əlimdə AVM var, neyini yazsam? Son bir nəfər! AVM var, nə o əlimdə? O da görsəndi! Ya, haq! Qaçmır, ayağıma doğru gəlir. Yes! Dostlar gördünüz, birincili! Ayma bax, indi bu səfər paltarlarımı dəyişəcəm mən. O da gələn bölümdə olacaq. Yox, video sonuna gəldi.
da yanıma. Dostlar, bu günlük videoda bu qədər idi. Kanala abunə və like atmağı unutmayın.